Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin qətiyyətli siyasəti, gərgin zəhməti sayəsində bugün ölkəmiz hər sahədə inkişaf edir. Səhiyyənin tərəqqəsi də daim diqqət mərkəzində saxlanılır. Dövlət başçısının sağlamlığı mühafizəsi üzrə fəaliyyəti sayəsində Azərbaycan səhiyyəsi son 20 il ərzində böyük inkişaf yolu keçib. Bu sırada səhiyyəmizin maddi-texniki bazasının gücləndirilməsini xüsusilə qeyd etmək istərdim. 2014-cü ildə qızılca və məxmələk infeksiyalarının ölkədə eliminasiyası və Ümumi Dünya Səhiyyə Təşkilatı tərəfindən sertifikatlaşdırılmasına nail olunmuşdur. İnkişaf etmiş səhiyyə sistemlərində olduğu kimi, ölkəmizdə də uşaqların 11 xəstəliyə qarşı immunlaşdırma tədbirləri ilə müdafiəsi təmin edilir. Son illər ərzində vərəmlə xəstələnmənin dinamikasında müsbət dəyişikliklər müşahidə olunur. 2005-ci illə müqayisədə hər 100 min əhaliyə xəstələnmə göstəricisi 43,7 təşkil edirdisə, hal-hazırda bu göstərici 25,3-ə azalmışdır.